Hörmətli YouTube, Instagram izleyicilerim, sizi salamlayıram. Kanalımıza hoş gelmişsiniz. Yenicə satışa çıkmış, üst torpaq sahəsində yerleşen kupçalı, 4 otaqlı, 145 kvadrat metre ibarət olan həyət evini satışa çıxıb. Sabunçu rayonu Zabrak bir qəsəbəsində, Zabrak kuruğundan gələndə yola yaxın 100 metr məsafəsində yerleşen üst torpaq sahəsində 4 otaqlı, 6 qarajlı, 2 mərtəbəli həyət evi satışa çıxıb. Həyətində torpaq yeri də qoyulub. Suyu, qazı, işığı daimidir. 6 qarajlıdır. Üz görüntüsü ağlayla örtülmüşdür. Tikinti zamanı bahalı materiallardan istifadə olunub. Evin qiyməti 85 min az indir. Real alıcıya endirim mütləqdir. Evin sənədləri kupça çıxarışdır. Kombi yeridir bura. Sən özəl kimi quraşdırılıb. Evin qarajıdır. Və köməkçi otaqlarıdır. Gördüyünüz kimi betonları bütün otaqları. Tikinti zamanı bahalı materiallardan istifadə olunub. Kəmər, beton hamısı var. Real alıcı indirim mütləqdir bu evdə. Daxil oluruq indi evə. Ev kürsülüdür. Allah olmayanlərə qismət etsin. Həyət genişdir. Evə daxil oluruq. Koridor sistemidir. Qapıları Avropa, qapıları da evin aboyları vurulub. Yataq otağıdır. Çox genişdir yataq otağı. İkinci yataq otağıdır. Yüz qırx kvadrat metrdən ibarətdir. Tam aydınlıqla deyim ki, başa düşə biləsiniz. Evin mətbəxidir. Evin zalıdır. Pəncərəsi çox yaxşı görsənir. Tam təmirlidir. Real alıcıya mütləqdir indirim. Geniş, yaxşı, zövqə uyğun ev istəyən müştərilərin nəzərinə. Ev satılır. Bu kimi videoların tamamını gəlməni istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın. Sizə təşəkkürümü bildirirəm.